Bu il Xəzərin Azərbaycan sektorunda yerləşən Azəri Çıraq Günəşli Yataqlar blokundan xam neft hasilatının həcmi 171,6 milyon barel təşkil edəcək. Bu barədə Hesablama Palatasının Azərbaycan Dövlət Neft Fondunun 2021-ci il üzrə büdcəsinə verdiyi rəydə deyilir. Məlumata görə Azərbaycanın payına düşən karbohidrogenlərin satışından əldə edilən xalis gəlirlər fondun gəlirlərinin strukturunda ən böyük paya malikdir. Fond tərəfindən təqdim edilən məlumata əsasən 2021-ci ildə Azəri Çıraq Günəşli Yatağında xam neft hasilatının həcmi 171,6 milyon barel olması proqnozlaşdırılır. Xatırladaq ki, 2020-ci ilin 9 ayı ərzində Azəri Çıraq Günəşli Yatağından hasil edilmiş mənfəət neftinin satışından 2 milyard 894 milyon Amerika Birləşmiş Ştatları dolları təşkil edib. Azəri Çıraq Günəşli Azərbaycanın ən böyük neft yatağı blokudur. Nərmin Aydınqızı, Baku TV.